görsünler bilir hamısı onlara hem Ramaldanov, Aydemirov, içeriden gayri resmi ve resmi Fethullah Hüseyinovlar ve banalar vesaire diğerleri komandanlık eledi. Ve uğur oldu. Uğur niye deyirəm? Uğur ona göre oldu ki, Füzuli'nin 1386 kvadrat kilometre ərazisi vardı. Əməliyyat başlanan saat 4 yanvardan 5'ini keçen gecə 1112 kvadrat kilometre ərazi Ermənidəydi. Ama indi 800 qalır. Üstə gələk. Cəbrail rayonunun, indi 4 şəhid oynanan elə Cəbraillər də yatır orada. Cəbrail rayonunun 1050 kvadrat kilometre sahəsinin 10 kvadratı bizdədir. Həmin əməliyyatda aldı. Yani 1040 Ermənidədir bugün. Cəmi 10 kvadrat kilometre, yani çocuqla Mehdili bizdədir. Çocuqda yaşayış var, Mehdili də yoxdur. Və Lələtəpə də indi sonraki döyüşlərdə bizdə oldu. Deməyim odur ki, bu rəhmətlik 4-dən 5-inə keçən əməliyyat günü elə birinci günündə 20-ci saatında şəhid oldu. Dediyim kimi imkanı da var idi, istədiyi cür həyatını qura bilərdi. Və kim də danışmaq istəyir, bu işin Elxan Zülfüqarov haqqında fikrini deyə bilər. Buyurun. Kim istəyir danışsın? Milli qəhrəmanımız Elxan. 8 milli qəhrəmanımız var. Salatın da bizimkidir. Bayaq dedim, Rasim də bizimkidir. Rasim İbrahimov. Və Elxan da Rusiyadan vəzifəsini atıb gəlmişdi ki, mən vətənə borcumu ödəməliyəm. İndi belə də oldu da, qismət oldu ki, bir gün əməliyyatdan sonra dünyasını dəyişdi. Çəkilişləri dayandıraq. Gülbar, bir dənə də Gülbar da var. Buyur, buyur. Yenə də, bax.